Salam, hər vaxtınız xeyir, canınız sağlam, süfrəniz bərəkətli olsun inşallah. Bugün bu gözəl ruleti hazırlayıram, sizinlə bölüşmək istəyirəm. Çox asan hazırlanan bir ruletdir. Əvvəlcə çırpma qabıma 2 yumurta ağını əlavə edirəm, 1 çimdik duz əlavə edirəm və az köpüklənənə qədər çalıram. Az köpükləndi. İndi bura əlavə edirəm şəkəri. Şəkər tozunu az-az əlavə etdim və ağarana qədər mikserlə çalıram. Yumurta ağı tam ağarandan sonra bura yumurta sarısını əlavə etdim, amma çəkməyi unutdum. Gördüyünüz kimi yumurta sarısı da əlavə ediləndən sonra o da ağarana qədər çalınır. İndi isə unu əlavə edirəm, yarım stəkan un. Çox az miqdarda ərzaq burada istifadə olunur. Gördüyünüz kimi qabartma tozundan da istifadə etmədim. 2 yumurta, yarım stəkan un, yarım stəkan şəkər, 1 çimdik duzla gözəl bir rulet alınır. Əgər siz böyük bir rulet istəyirsinizsə, həcmi bir dəfədə artıra bilərsiniz. Yəni 4 yumurta ilə 1 stəkan şəkər, 1 stəkan unla ruletiniz gözəl alınacaq. Artıq xəmirimiz hazırdır, tavanı da hazırlamışam. Əgər yağlı kağızınız varsa, yağlı kağız altından sərin. Belə mən teflon list sərdim, əgər varsa siz də istifadə edə bilərsiniz. Yağlı kağızınızdan əgər əmin deyilsinizsə, azca duru yağ çəkin və xəmiri ora bax beləcə yayın. Rulet 160 dərəcədə 10-15 dəqiqə bişir. Pişməyini də sizin sobanızdan asılıdır, yoxlayın. Əgər çöp vasitəsi ilə yoxlayın, əgər yapışmırsa, demək artıq hazırdır. Gördüyünüz kimi çox nazikdir, yəni bunun pişməyi çox az vaxt tələb eləyir. İndi elə biraz ilıqlaşan kimi, soyuyan kimi belə teflon listlə elə onu rulon şəklində bükürəm və bir tərəfə qoyuram. Etiraf edeyim ki, mənim bu ruleti hazırlamağım 2 gün çəkdi. Yəni, başqa işlərim olduğu üçün 2 gündən sonra onu açdım. Yəni, həmin gündə onu hazırlaya bilərsiniz. Mən 2 gün sonra belə açdım və istədiyiniz cemi, mən alma cemindən istifadə edirəm. Siz isə istədiyiniz cemindən istifadə edə bilərsiniz. Və yaxud da kremdən də istifadə edə bilərsiniz. Bu, sizin zövqünüzdən asılıdır. Alma cemini beləcə çəkirəm. Azca da qoz səpəcəyəm alma ceminin üzərindən. Bu, zövqdən asılıdır. Yəni, siz etməsəniz də olar. Belə az miqdarda səpirəm və ruleti bükürəm. Gördüyünüz kimi çox asanlıqla hazırlanır rulet. Qorxmadan, çəkinmədən siz də hazırlayın. Çox da ərzaq bura getmir. Qıraqlarını belə kəsirəm ki, görüntüsü gözəl olsun. Əziz izləyicilər, əgər kanalıma hələ də abunə deyilsinizsə, abunə olun. Sizinlə bölüşdüyüm, paylaşdığım fikirlərimi, bildiyim hər bir şeyi bölüşməyə hazıram. Siz də nə görmək istəyirsinizsə kanalımda sual verin, yorumlarınızda yazın. Yazın ki, mən də bildiklərimi sizinlə paylaşım, bölüşüm. İndi ruletinizi necə bəzəməyini sizin özünüzdən asılıdır. Mən bugün belə bəzəməyə qərar aldım. Üzərindən yenə də alma
cemini belə çəkdim və azca qırıntı tökdüm üstünə. Onu da deyim sizə ki, alma cemini də ev şəraitində özüm hazırlamışam. Videosu kanalımda var. İndi buzluqda olan meyvələrdən üzərinə yığıram. Bu böyürtkəndir. Böyürtkən və qırmızı qarağat və üzərini beləcə bəzədim. Məncə gözəl göründü. Əgər bəzəmək də istəmirsinizsə, sadəcə şəkər pudrası ilə üstünü bəzəyə bilərsiniz, üstünə səpə bilərsiniz. Bu qədər bəsit, sadə bir rulet hazırlandı. Siz də hazırlayın, əziz izləyicilər. Bir də onu deyim sizə ki, əgər istəyirsinizsə, islada bilərsiniz, şirəliyə bilərsiniz ruletinizi ki, biraz da soçun olsun. Mənim üçün belə kifayət idi, ona görə ki, alma cemi özü də ruletimi isladacaqdı, ona görə də islatmadım. Beləliklə bir videonun da sonuna gəldik. Əziz izləyicilər, sağ olun, sağlıqla qalın, Allah'a əmanət olun. Videolarımı izləməyi, dostlarınızla paylaşmağı unutmayın.